əhl-i beytinə salavat çəkdik. Allahumma salli ala Muhammed və ali Muhammed. İmam Cavad əleyhissalamın və sair əhl-i beyt imamları kimi Qur'an-ı Kerimlə xüsusi əlaqəsi olub, ayrılmaz bağlantısı olub. Bir imam kimi imamın vəzifəsi olur ki, düzgün yolu bizə çatdırsın və həqiqəti açıqlasın. Deməli, İmam Cavad əleyhissalamla Qur'an ayələrinin təfsiri var. Yəni, İmam Cavad əleyhissalam müəyyən qədər Qur'an surələrini təfsir edib, izah edib. İmamın təfsir üslubu başqalarından fərqlidir. Yəni, başqa imamlarımızdan fərqlidir. İmam çalışarmış misallara yol versin. Şəxsin öz həyatında olan misallara. Ki, təfsiri Qur'an ayəsini şəxs öz əməli ilə başa düşsün. Kəlmə olaraq imam müəyyən izahlar verə bilər, çıxarışlar edə bilər və s. Amma imam çalışırmış şəxsin o dərk eləyəcəyi həddə ona Qur'anı başa salsın. Deməli, Qur'an-ı Kerimdə ayə var Bəqərə surəsində, 266-cı ayədir. Onun müəyyən hissəsini oxuyuram. Bismillahirrahmanirrahim. Yə eyyuhəlləzinə amən. La tubtilu sadaqatikum bil mənni və əzəm. Ey iman gətirən şəxslər, sədəqələrinizi minnət etməklə və əziyyət etməklə nədir? Batil etməyin. Bir haşiyə çıxım, inşallah bunu geniş şəkildə Allah qursa Əl-Kəhf surəsinin təfsirində möminlərə çatdıracaq. Deməli, hamımız iman gətirmişik ki, qiyamət günü tərəzi qurulacaq, mizan deyilir də, mizan tərəzi deyilir. O mizan niyə görə qurulur? O mizan bizə sübut eləmək üçün. Çünki insan qiyamət günü burada məsələn 100% inatkar idisə, qiyamət günü qat-qat inatkarlığı insanın artacaq. Mələikələri, ahirəti gözü ilə görə-görə yenə də çalışacaq orada müəyyən, belə deyək də, dünyada elədiyi işlərdən orada da eləsin. Məsələn, misal, Quranda Allah Teala buyurur ki, onların əlləri, ayaqları, ciltləri, bədəninin dərisi şahidlik etdilər və insan qayıdıb onlara nə desə yaxşıdır, nə dedi? Limə şəhiddum, niyə görəm mənim əlimə şahidlik edirsiniz? Yəni, Allahın huzurunda da yalan danış. Məni xilas elə, ey əlim, ey bədənimin dərisi, ey əyağım. Yəni, insan orada da istəyir ki, mələkələri, Allahı aldatsın və aldatmaq yolu ilə neynəsin? Özünü cəhənnəm əzabından xilas edib, cənnətə salsın. Təbii ki, bu alması deyil, amma insan bu işi neynəyəcək orada görsün. Deməli, tərəzi niçin qurulur? Bax, belə insanlara sübut eləmək üçün ki, sən həyatını düzgün yaşamamısın. Bax, bu sənin bir xeyr əməlin, bu sənin 100 şər əməlin, tərəzinin bu şər tərəfi ağırlıq təşkil edir və Allahın hökmü ilə də sən cəhənnəmə layiq olan bir şəxsən. Onu görməsə, inanmayacaq, kitabını sol əlinə vermirsə, hansı səmtdən ona təqdim elə, yenə o qəbul eləməyəcək, soldan bəyəm kitab verən də adama o cəhənnəmli mi olur? Çünki Quran ayəsi deyir ki, cənnət əhlinin kitabı sağ əlinə, cəhənnəm əhli isə sol və yaxud arxadan verilsə, şəxs başa düşəcək ki, o nədir? Cəhənnəm əhli. Qəbul etməyəcək. Çünki o kitabla bəyənmişmi bitir? Bir-bir həyatı qoyulacaq nəyə? Tərəziyə sonra. İndi bu tərəzi məsələsində mənim bir araşdırmam var.
ki, tərəzi hamıya mı qurulacaq? Yəni, inşallah bunu bir dəfə geniş izah edirəm. Xülasa, təqdim elədiyiniz, verdiyiniz sədəqələri, xeyir əməlləri nədir? Minnət, əziyyət, riyakarlıq və s. və s. o vasitələrlə batil etmir. Batil olanda nədir? Qiyamət günü şəxs haqq tələb eləmək ehtiyacı olmaz. Bu ayədir. Bu ayənin təfsiri, məsələn, məndən soruşsalar, mən kəlmə-kəlmə belə izah edəcəm. Ya eyyuhəlləzinə, ey iman getirən şəxslər, la tubtilu, batil etməyin, yəni batil etmə nədir? Zay eləmə, itirmə, əlindən vermə, sadəqatikum, sadəqə, yəni pulla da ola bilər, kəlmə ilə də ola bilər. Məsələn, Peyğəmbərimizdən hədis var ki, gözəl kəlmə özü nə sayılır? Sədəqə sayılır. Məsələn, şəxsin cibində möhtaca verəsi pulu yoxdursa və yaxud var, amma öz dərdinə sərf eləyəcək onu. Ona üz-göz turşudur və yaxud rədd ol, müəyyən kəlmələr deməsin. Desin, Allah sənə inşallah daha yaxşısın verir. Allah verir. Allah inşallah ehtiyacı ödəsin. Gözəl kəlmə özü o şəxs üçün nə sayılacaq? Sədəqə sayılacaq. Kəlmə də sədəqədir və maliyyət kəsb eləyən nəsə də sədəqə sayılır. Mən minnət, əzab, əziyyət. Mənim təfsirim burada dayanır. Amma imam, gör, diqqət edin, çox maraqlı bir təfsir edir. Salavat zikr eləyə deyirəm. Allahümə səli ələ Muhammed qayyim. Bir kişi İmam Cavad əleyhissalamın huzuruna daxil olur və huva məsrur. Həmən o kişi çox sevincək olur. Sevinir. Fəqalə mali əraqə məsrurən. İmam ona deyir ki, mən səni çox belə şad, xürrəm, sevinç halında görürəm. Nə olub, nə məsələdir? Qalə yəbnə Rəsulullah. Kişi cavab verir, ey Peyğəmbər İbrahim. Səmi'tu əbəkə. Atamdan eşitmişəm. Yəqud deyirdi. Əhəq yom bi ən yəsurrəl əbdu fihi. Deməli, şəxsin sevinmə günləri var. Şəxs sevinir. Məsələn, adətən biz ibadətlərimizi yerinə yetirəndən sonra içimizdən bir nədir? Rahatçılıq yaranır ki, şükür Allaha. O sevincdir. Yəni, ibadətimizi şükür Allaha yerinə yetirdik. Və yaxud bir xeyir əməli elə bir həyata keçirəndə sevinirik. Amma həyata keçirə bilməyəndə, məsələn, istəyirdim filan işə bir kömək dəstək olun, həmən adam çıxıb gedib. Mən sevinmirəm ki, şükür yaxşı ki, bu gedir. Yox, biraz narahatçılıq içində keçirirəm ki, mən əmanəti hazırlamışdım, həmən adamı nədir tapa bilmədim. Tapsaydı, onun içindən bir rahatçılıq, sevinci gələcək. Hər bir şəxsin sevindiyi gün var. Deməli, imam buyurub ki, şəxsin daha çox sevinc günü var. İmam İnsan, bax, bizim müsəlmanların həyatımızda ən çox sevinəcək günümüz var. Bu hansı gündür ki, daha layiqdir ki, həmən gün şəxs sevinsin? Yovmə yazubullah, sadaqat və məbarrat və sədd xəllat. Qısası sonra təfsilatı. Allah Teala şəxsə imkan verir, maddi güc verir. Ki, o gücün vasitəsi ilə şəxs ehtiyaclar ödəyə bilər. Həmən gün şəxsin nədir? Daha çox sevinməyi məsləhət görülən gün. İndi, sadəqat bəl, sədəqə, məbarrat, məbarrat, məbərrə kəlməsinin cəmidir. Hətta indi ərəb dilində hal-hazırda məbərrə və yaxud məbarrat yetim saxlanılan evlərə deyilir. Hal-hazırda. Məytəm də var, məbərrat da var, bir məzmundadır. Məbərratın əsr mənası xeyir yeri.
Yəni xeyriyə eləmək üçün yerə deyilir məbəd. Səddil xəllat, xəllat deməli hacətun və fəqrun. Məsələn deyəndə ki, rəculudu xəllətin möhtac və fəqir kişiyə deyərlər bu tərzdə ərəblərində. Deməli, ehtiyacı və yaxşılığı və sədəqəni Allah ruzusu ilə şəxs min ixvanun ləhu müminin mömin qardaşlarına ödədikdə, verdikdə həmin günü o şəxsin nəyi sayılır? Ən çox sevindiyi gün və ənəhu qəsədəni əşara min ixvan 10 nəfər müsəlman qardaşlarımdan bu kişidir, gəlmişdi yanıma. Fuqara möhtac idilər. Ləhum əylat. Əylat ehtiyac deməkdir, fəqirlik deməkdir. Deməli, onların ehtiyacı vardı, mən onların ehtiyacını ödədim. Filan-filan yerlərdən gəlmişdilər. Hər birinə lazım olan qədər ehtiyacı ödədim. Yəni, pula ehtiyacı olan pul, ərzağa ərzaq, geyimə və s. Fəlihaza sururi. Bu səbəbdən mən sevinirəm. Çünki imam buyurmuşdu ki, şəxs öz mömin qardaşının ehtiyacını ödədiyi gün onun daha çox sevinmək günüdür. Bu imamın kəlməsi. Tamam. Qalə Muhammed ibn Ali. İmam Cavad əleyhissalam dedi, Lə'um. And olsun canıma, ənəkə həqiqun bi ən təsul, sən layiqsən ki, sevinəsən. İmam da atasının dediyi kəlməni neynir, təsdiqləyir, bəlisən, sevinməlisən. Amma, in ləm təkun əhbattahu, əhbata puç etməyə deyir. Deməli, məgər ki, sən əməlini neynəməyəsən, puç eləməyəsən. Əuləm tuhbituhu fima bə'd. Deməli, fima bə'd yəni gələcəkdə. Gələcəkdə əməli puç eləməyəsən. Deməli, biz belə rahatçılıq tapmayaq. Xeyr işi gördüm, o sığortalandı və təhvil verildi mənim nami əməllər silsiləmdə. O heç vaxt dəyişməz. Sığortalıdır, elə şey yoxdur. Əməl müəyyən müddətdən sonra da nə ola bilir? Puç ola bilir. Yəni, arxeyn olma. Namaz qılmışam, oruç tutmuşam, sədəqə vermişəm, kömək eləmişəm, yardım eləmişəm. Mənim hələ yerim cənnətdir. Sən hardan bildin ki, onları puç eləməmsən. Ya məqamında puç eləmə, ya da ki, sonralıqcan əməlimi neynəmə, puç eləmə. Bəzi qardaşlarımızın belə bir addımı var. Məsələn, bir xeyr iş görür, deyir, bunu təhvil verdim və yaxud hədiyyə elədim, məsələn, İmam Hüseynə. Ki, qalsın onda, onda qalsa puç olmayacaq. Elə deyil, yox, bu düzgün fikir deyil. Əgər İmam Hüseynə hədiyyə eləyib, sonra sən onu minnətlə, əziyyətlə batil eləyəcəksənsə, İmam Quranın əleyhinə çıxası deyil ki, yox, yaxşı, eybi yox, bu minnət deyiləsə, Allahın kəlməsi qoyun kənara, buna çeyliyir, o xeyr əməlin savabını verir. Elə şey yoxdur. Peyğəmbərə belə hədiyyə eləsin, Peyğəmbərə belə tapşırsın, Qurandan kənar bir işimiz nədir? Yoxdur. İmam Peyğəmbər tapşırmasaydı, daha yaxşı olardı ki, mənə hədiyyə eləyim və buna izafə olaraq Quranı qoyub əlinin altına minnət və əziyyət. O daha da pis olacaq. Əla külli hal bu nöqtəyə də diqqət olunsun. İmam buyurur ki, puç eləməsin. Bəli, sən həqiqətən də atamın və mənim və atalarımın dediyi sevinci nədir? Bu dünyada və ahirətdə yaşamamızın. Qalər rəcub. Kişi dedi. Keyfə uhbütuhu və ənə min şiətikumul xullas. Xullas talisi cəlb. Deməli, mən necə batil eləyə bilərəm, necə puç eləyə bilərəm əməlimi ki, mən sizin xalis şiyələrinizdənəm. Kişi belə bir söz deyir. Belə baxanda burada bir
belə deyəndə qüsur nöqsan var mı? Məsələn, Əhl-i Beyt şiəsidir, gəlir öz imamının yanına, onların şiəsi olduğunu iqrar edir və sevinir. İmamsa həmən bu məsələni böyük bir məsələyə gətirir çağırır. İndi hədisin ardını oxumazdan öncə bizim ən qədim kitablarımızdan biri İmam Həsən Əskəri əleyhissalamın Quranın müəyyən surə və ayələrinin təfsiridir. Həmən o kitabdan mövzuya aid bir hədis oxuyur. Əzbərdən deyə bilərəm, məzmunun da deyərəm, kəlməsini də deyərəm, mən çalışıram ki, kitablarımızla öz Əhl-i Beyt şiələrimizi tanış edin. Yəni, təfsir İmam Həsən Əskəri bizim qədim kitablarımızdandır və Azərbaycan dilinə də tərcümə olunub. İnşallah, yaxın bir zamanda bizim belə deyə, tanıdığımız əzizlərimizin birinin köməyi ilə həmən o kitab işin üzü görəcək Allahın izni ilə və Allahın izni ilə hamı faydalanacaq. Yəni, alıb oxumağı məsləhət görərəm ki, imamın kəlməsi ilə Quran təfsir edir. Xülasə, həmən bu cildlə 282-ci səhifədə 155 nömrəli hədis. Hədisi oxuyun. Qalə rəculun li Əli ibn Hüseyn. Bir nəfər İmam Zeynəlabidin əleyhissalama dedi. Yəbnə Rəsulillah, ənə min şiətikumul xullas. Eyni İmam Cavad əleyhissalama deyilsiniz. Ey Peyğəmbər evladı, mən sizin xalis şiələrinizdənim. Tamam. Fəqalə vəhu ya Əbdallah. Ey Allahın bəndəsi. Fəidən əntəkə İbrahimil Xəlil. Deməli, sən İbrahimil Xəlil kimi bir adamsın. Yəni, bu nə deyir? İmam buna nə? Əlləli qalə Allah subhanahu ta'ala fi həqdir. Deməli, Saffat surəsi 83 və 84-cü ayələrdə Allah Teala İbrahim əleyhissalama haqqında buyurur. وَاِنْ مِنْ شِعَتِهِ لَاِبْرَاهِيمِ Nuh əleyhissalamın şiyələrindən də biri kimdir? İbrahim. Tərcüməçilərdən xahiş edirəm, Quran tərcüməçilərindən. Lazım olan, belə deyək də, vacib terminlərdən biri Quran-ı Kərimdə şiyə kəlməsidir. Tərcümələrə baxsın, hamısında onu neyiniblər? Ləğv ediblər, başqa bir kəlmə ilə əvəz edirlər ki, birdən kimsə götürüb oxuyar, ona xoş gəlir. Tərcüməçilərdən xahiş olunur. Kəlməni necə var elə saxlamaq? Münafiqi necə münafiq saxlamamısınız? Yaxşı eləmişsiniz. Mömini necə mömin saxlamamısınız? Yaxşı eləmişsiniz. Kafiri necə? Kafir Azərbaycan kəlməsidir. Yox, Ərəb kəlməsidir. Niyə onun tərcüməsini yazmırsınız? Hələ tərcüməsini yazdı, hər şey tərcümə edir. Kafir tərcümə olunmur, mömin tərcümə olunmur. Təqva əhli, təqva hacaqdan Azərbaycan kəlməsi olunur, tərcümə olunmur. Amma şiə kəlməsinə çatanda tərəfdar, sevən, oturan, duran, gəzən, yemək yiyən filan belə-belə kəlmələrlə əvəz edirlər ki, Allah deyir, İnnə min şiətihi lə İbrahim. İbrahim əleyhissalamın əleyhissalam Nuhun Nuh əleyhissalamın şiələrindən yazdı belə nə olar ki? İzca əvəllahu bi qəlbin səlim. Deməli İbrahim əleyhissalam Rəbbinin huzuruna sağlam qəlblə üst tutub. Deməli İmam Zeynəlabdin əleyhissalam kişinin cavabında nədir? Deyir, kişi iddia edir ki, mən sizin xalis şiyələrinizdənəm. İmamsa deyir ki, onda sən İbrahim kimi bir adamsan ki? Sən İbrahim kimi bir adamsan. Qəlbukə inkanə qəlbukə kə qəlbi. Əgər sənin qəlbin İbrahimin qəlbi kimidirsə, fəəntə min şiyəti. Sən bizim şiyələrimizdənsən. Və illəm yəkun qəlbukə kə qəlbihi. Əgər qəlbün onun qəlbi kimi, Quranda deyilən qəlb kimi deyilsə, وَهُوَ تَاهِرٌ مِنَ الْغِشِّ وَالْغِلْ فَاَنْتَ مِنْ مُحِبِّينَ
Deməli, İbrahimin qəlbi kimi deyilsə qəlbin, deməli, sənin qəlbin pak qəlblərdəndir. Nədən pak? Qış və qil. Bu qış və qil kəlməsinə biraz aydınlıq getirək. Qış nədir? Aldatmaq. Adətən nədə aldatmaq? İki nəfərin arasında hər hansı bir şeyin həqiqətini dəyişmək. Peyğəmbərimizdən hədis var. Mən qəşşəna leysə minnəm. Kim qış eləsə bizdən deyil. Qış nədir? Məsələn, bu kitab, misal deyək, keyfiyyətsiz bir kitabxananın çapıdır. Mən onu deyirəm ki, bu Beyrut çapıdır. Yəni, Beyrut çapını götür, ver futbolçulara, meydançada o kitabla futbol oynasınlar, o kitab cırılır. Ən möhkəm, belə deyək, öz adlarını qoruyub saxlayırlar. Biz təhsil aldığımız dönəmdə hamı səy göstərirdi ki, bir kitab alırsa, hara çapılsın, Beyrut çapılsın. Məndən soruşurlar ki, bu kitab hara çapıdır? Deyirəm, Beyrut çapıdır. Mən bu adama neynədim? Qış elədim. Al-verdə, alqı-satqıda, o aldatmalara şəriət dilində deyərlərinə qış. Tamam. Deyir, onda sənin qəlbün qış və qildən başdır. Qışı bildik, qillə. Deməli, ərəb dilində kəlməni səhv oxusam, qul oxusam, qul. Qilli qul oxusam nə olacaq? Qullun mənası dəmirdən, belə dedi Azərbaycanında, qandal. İstər ələ vurulsun, istər boğaza vurulsun. Qur'an-ı Kerimdə də ayəmiz var da, deməli, Allah Teala buyurur, İnna ə'tədna lilkafirinə səlasilə və əqlaləm və səirə. Biz kafirlər üçün səlasil, silsilən cəmidir, zəncir, əqlal, qullun cəmidir, qull yəni qandal. Və səirdən cəhənnəm olur. Dəmirdən də ola bilər, qull dəridən də ola bilər. Dəridən cinayətkarı və yaxud əsiri, o dəri ilə ki, onun əlləri və boğazı bağlanarmış qədimdə, deyərlərmiş ona nə? Qul. Amma ayə bu məqamda imam qul demir. Qildir, qil, kəsrə ilə. Mənası nədir? Ədavət, kin, küdurət. Hansı ədavət? Hansı kin, küdurət? İzahda belə gəlir ki, əl-kamin. Kamin yəni gizli. O harda olur? İnsanın daxilində. Ayə var. Ərəf surəsi 43-də Allah Teala buyurur, və nəzə'nə mə fi sudurihim min ghillin. Sinələrində olan ghilli biz neynədik? Təmizlədik. Qopartdıq, uzaqlaşdırdıq. Deməli, sinədə olan qildən kiminsə xəbəri varmı? Allahdan başqa heç kimin xəbəri nədir? Yoxdur. Gizli kin küdurəti ərəb dilində, Quran dilində deyərlər qil. İndi imam deyir ki, əgər sənin qəlbin İbrahim əleyhissalamın qəlbi kimi deyilsə, onda sənin qəlbin qış və qildən, quldan yox, qildən pak olan bir qəlb. Belə olanda sən şiyə olmursan, olursan muhib, əhl-i beyti sevən. Deməli, şiyə olmaq üçün İbrahim qəlbi lazımdır. Muhib olmaq üçün qış və qildən azad olmalısan. Və illə fə innəkə inə ərəftə ənə bi qovlikə qazibun fiyyir. Deyirsən, indi başa düşürsən mi ki, dediyin söz düz deyil? Xalis şiyyə olmaq üçün gərək İbrahim qəlbi lazımdır. Əgər qışın və qillun yoxdursa, sən bizə nəsən sevənlərdənsən. İndi qışın da var, qillim də var. İmam deyir ki, bu dünyada, diqqət edin, Allah Teala səni bəlalara mübtəla eləyəcək, ahirətə qış və qildən pak gedəcəksən. Yenə də Allah Teala Əhl-i Beytə xatir bizə rəhm eləyir. Fə innəkə ləmübtəda bi falicin la yufaribukə iləl-maut
اَوْ جُزَامًا لِيَكُونَ كَفَّارَ لِذَالِهِ. Deməli, qayda hədisdir. İmam deyir ki, sən artıq o əməl ki etmişdin, 10 nəfərə yardım eləmişdin, onu puç elədin. Nə ilə puç elədin? İmam cavab verir. Hah, qəl əbtəltə bir rəkəb ixvanikə sadəqatı. Qalə, keyfə dəlikə yəbdə Rasulullah? Qalə, Muhammed ibn Əli, iqra qolu ta'ala, ya eyyuhəl-ləzinə mən la tabdulu, la tubtilu sadəqatı qul bil mənli və ələ. Qalə, rəcul, kişi imama itiraz edir. Axı, mən nə minnət eləmişəm o 10 nəfərə, nə də əziyyət eləmişəm. Mənim əməlim necə batil oldu, hələ çatmır bu adam. Qalə Muhammed ibn Ali aleyhissalam İnna Allah azze ve cel qal la tuqtulu sadaqatukum bil manni vel azim ve lem yekul la tuqtulu bil manni ala man tetasaddaquna aleyh vel azâ limen tetasaddaquna aleyh. İmamın tefsirinin inceliği, güzelliği de bu. Bir ayeti sen niye dert eləmişsin? Bir ayədə gəlib, mənim təfsirimdə belə deyədə və mənim kimsi birisində imamlayam. Ki, sədəqələrinizi əziyyət və minnətlə batil eləmək. Düzdür, bizim ağlımızda nədir? Bu, verdiyimiz insanlara. Məsələn, bir nəfərə toy eləmişəm, yetimə. Yoldan keçirdim, 5-6 aydan sonra həmən yetim, mənim belə üzümə baxa getdi, salam verdi. Ağa cuşa gəlir, yapışır onun köynəyindən, mən səni evləndirdim, mən səni belə elədim, mən səni elə elədim. Biz belə düşünürük ki, yaxşılıq elədiyə minnət elədinsə, bu batil oldu. İmam deyir, ayədə yazılmıyıb ki, sədəqə verdiyin insana minnət eləsin, həmən o insana əziyyət eləsin, sənin sədəqələrin nə olacaq, batil olacaq. Belə şey yoxdur orada. İmam təfsir edir. Deməli, لا تُبْتِلُوا بِالْمَنِّ عَلَى مَنْ تَتَصَدَّقُونَ عَلَيْهِ وَبِالْأَذَى لِمَنْ تَتَصَدَّقُونَ عَلَيْهِ وَهُوَ كُلُّ أَذَى. Hər bir əziyyət nədir? O əməli batil eləyə bilir. Yəni, bu bir hədisi niyə oxudur? Şəxs deyəndə ki, mən sizin xalis şiyələrinizdənəm, onun qəlbi İbrahim qəlbi kimi deyilmiş və onun qəlbində qış və qil varmış. Həmən bu iddia, gör nə deyir, mən sizin xalis şiyələrinizdən ola-ola mənim əməlim necə batil ola bilər? Bir şəxsin bu sözü özü imama neynədir? Əziyyət elədi və əziyyətlə də onun əməli nə oldu? Batıl oldu. Bir az düşünməyə ehtiyac vardı, bu qədər yetər. Elhamdülillahi Rabbil Aləmin. Ya Allah, bu günümüzü və üzrümüzə gələn bu xeyri günlər, el bayramımız, mübarək və s. günlər, əziz günlər gəlir. Həzrət Əli Əleyhissalamın mövlidi gəlir, mübarək günlər üzümüzə gəlir Allahın izniylə. Allah Təala bu günləri bütün Azərbaycan xalqına xeyirli, bərəkətli qərar versin. Allah hamd edir, İzzət Cəlalına xatir, vətənimizə əmnə qam qərar versin. Allah hamd edir, İzzət Cəlalına xatir, vətən düşmənlərimizi nəhvi nabud eləsin. Allah hamd edir, İzzət Cəlalına xatir, Allah Təala haceti olan insanların hacətinə öz ömrü qüvvəsi ilə İmam Cavad Əleyhissalama xatir onlara bəxş eləsin. Amin. Təcil eləsin, Allahımızın qəbul müstəcav olması üçün Peyğəmbər və Əhl-i Beytinə salavat.